Həbsdə olan keçmiş baş prokuror və səfir Eldar Həsənovdan xəbər var. Uyqanın əldə etdiyi məlumata görə o 9 aylı cəza çəkmə müəssisəsinə köçürülüb. Xatırladaq ki, Eldar Həsənov 2020-ci ildə Dövlət Təhlükəsizliyi Xidmətinin Xarici İşlər Nazirliyində apardığı maliyyə yoxlamalarından sonra həbs edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Eldar Həsənov 10 il müddətinə azadlıqdan məhrum edilib. Bakı Apellyasiya Məhkəməsi də hökmü qüvvədə saxlayıb. Qeyd edək ki, Eldar Həsənov bu vaxta dək Dövlət Təhlükəsizliyi Xidmətinin tədris xanasında saxlanılırdı.